Bu əskər palçıqlı səngərin içində can ayında qaçır. Ətrafına o qədər bomba yağır ki, rəsmi olaraq addım atmağa yeri yoxdur. Güllələr kəsintisiz olaraq adamın qulağının dibindən vıyıldayıb keçir. Hər tərəf barıt və xaosdur. Oğlan irəliləmək istəyəndə tüfəyi konkret olaraq ilişir və panika pikətdə çatır. Amma o təslim olmur. Birdən ayağa qalxıb birbaşa düşmənin üstünə hücum edir. Əlindəki o sapyor lapatqanı qarşı tərəfin düz ürəyinə soxur. Bax bu gördüyünüz gənc oğlanın adı Pauldur. Dostları ilə sevinə-sevinə cəbhəyə yazılanda hələ qarşıda onları gözləyən bu dəhşətdən tamamilə xəbərsiz idi. Onlar müəllimlərinin vətənpərvərlik yalanlarına aldanıb elə bilirdilər ki, müharibə maraqlı bir macəradır. Amma reallıq lap başdan bunların üzünə şillə kimi dəyir. Çünki bunlara verilən o tərtəmiz formalar cəmi bir neçə gün əvvəl elə ordaca ölən digər uşaqların paltarları idi. Ölənlərin paltarlarını soyundurub, böyük qazanlarda yuyub, rəsmi olaraq konveyerə salıb bunlara sırmışdılar. Bu yazıq uşaqlarsa heç nədən xəbərsiz o qanlı formaları geyinib cəbhələrə qaçırdılar. Ölüm maşını isə artıq işə düşmüşdü. Gənclər cəbhəyə ayağa basan kimi o şirin vətənpərvərlik nağılları rəsmi olaraq ölür. Elə ilk gecədən qaldıqları sığınacaq ağır şəkildə bombalanır və tavan uşaqların başına açır. Səhər açılıb toz duman çəkiləndə isə Paul öz uşaqlıq dostunun cansız cəsədini palçığın içindən tapır. Artıq geriyə dönüş yox idi və yeganə məqsəd bu xaosun içində bir təhər saqqalmaqdan ibarət idi. Aylar keçdikcə bu gənc uşaqlar acından, soyuqdan və qorxudan rəsmi olaraq bir qatilə çevrilirlər və tam bu momentdə Fransız ordusu kəsintisiz və böyük bir əks hücuma keçir. Üstəlik səngərlərə tərəf gələnlər sadəcə piyada əskərlər də deyil. Yerdən dəhşətli bir gürültü eşidilməyə başlayır. Nəhəng Fransız tankları səngərləri bir-bir əzib keçir. Güllələr bu zirehli qüvvələrə konkret təsir eləmir. Tanklar içəridəki adamları rəsmi olaraq palçığa gömürdü. Bunun ardınca isə alov püskürən əskərlər cəbhəyə girir və səngərin içi bircə saniyədə cəhənnəmə dönür. Adamlar diri-diri yanaraq xaos içində qaçışırlar. Paul bu qırğından canını qurtarmaq üçün özünü bir bomba çuxuruna atır. Amma tam o anda bu yaralı Fransız əskəri də ora yıxılır. Paul panik içində bıçağını çıxarıb adamı kəsinsiz bıçaqlamağa başlayır. Amma əsl treyler və dram elə indi başlayır. Çünki adam dərhal ölmür. Saatlarla o dar çuxurun içində Paulun gözü qabağında xırıldaya-xırıldaya can verir. Paul törətdiyi bu vəhşəti görüb peşman olur. Qorxudan adamın ağzını tutub sakitləşdirmək istəyir. Sonra ağlayaraq Fransız əskərin cibindən ailəsinin şəklini çıxarır və onun qanını silməyə çalışır. Amma hər şey üçün artıq çox gec idi. O çuxur müharibənin insanlığı necə yox etdiyinin rəsmi olaraq sübutu idi. Döyüş meydanında bu dəhşətlər yaşanarkən isti və lüks otaqlarında oturan generallar rəsmi olaraq keyf edirdilər. Nəhəng siyasi oyunlarından sonra nəhayət Almaniya təslim olmağı qəbul edir və barışıq müqaviləsi imzalanır. Müharibənin bitməsinə, o silahların tamamilə susmasına cəmi bir neçə saat qalmışdı. Əskərlər sevinirdi. Artıq hər kəs evinə, ailəsinə qayıdacağını düşünüb bayram edirdi. Amma bu kabinetində oturan, qüruru sınmış mənfur Alman generalı rəsmi olaraq bir dəlli edir. Atəşkəsin qüvvəyə minməsinə konkret 15 dəqiqə qalmış, sağ qalan bütün o yaralı və yorğun əskərləri son bir hücuma göndərir. Sırf öz inadı və egosu üçün o qədər adamı rəsmi olaraq ölüm tələsinə salır. Etiraz edənləri elə ordaca güllələyirlər. Paul və dostları isə çarəsizcə son dəfə silahlarını götürüb hücuma qaçırlar. Zaman sürətlə geriyə sayır və saat düz 11:00-da hər şey bitməlidir. Paul Fransız səngərinə daxil olur. Ətraf konkret əlbəyaxa döyüş meydanıdır. Bu qaranlıq bir dəhlizə keçəndə qəfildən qarşısına gənc bir Fransız əskəri çıxır və ikisi də silahı bir-birinə tuşlayıb donub qalırlar. Paul silahı endirmək, bu dəlliyi bitirmək istəyir. Lakin tam o anda, o saniyədə arxadan gələn başqa bir düşmən Paulun kürəyinə süngünü konkret sancır. Süngü Paulun sinəsini deşib çölə çıxır və tam o anda saatın zəngi çalınır. Saat düz 11:00 olur. Müharibə rəsmi olaraq bitir. Bütün cəbhəyə bir saniyədə buz kimi bir sakitlik çökür və atəş dayanır. Paul ağır addımlarla qan içində səngərdən çölə, işığa doğru çıxır. Göy üzünə baxır və soyuq torpağın üzərinə yıxılaraq can verir. Cəmi bir neçə saniyə əvvəl qəhrəmanlıq xəyalları quran o gəncin cəsədini digər atsız əskərlərlə bərabər bir arabaya atıb aparırlar. Generalların rəsmi hesabatında isə cəbhədən cəmi bir cümlə yazılır. Qərb cəbhəsində yeni heç nə yoxdur. Atəşkəsə cəmi 15 dəqiqə qalmış ölən Paul və onun rəsmi hesabatda belə adı çəkilməyən cansız cəsədi. Müharibə heç vaxt qəhrəmanlar yaratmır dostlar. O sadəcə insanlığı rəsmi olaraq konveyer kimi üyüdür. Filmin bu ağır finalı haqqında siz nə düşünürsünüz? Bəs sizin necə? Generalın o dəlli ürəyinizi ağrıtdımı? Rəylərdə fikirlərinizi yazaraq mənlə bölüşə bilərsiniz. Bu arada videonu bəyənməyi də unutmayın. Növbəti videolarda görüşənədək sağ olun və özünüzə yaxşı baxın.